Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda anasını qısqanclıq zəminində güllələyərək qətlə yetirməkdə təqsirli bilinən Maarif Əliyevin cinayət işi üzrə təfərrüatlar məlum olub. Global Net xəbər verir ki, dəhşətli qətl hadisəsi Sabuncu rayonun Zabrat 2 qəsəbəsindən məcburi köçkünlərin məskunlaşdığı yataqxanada qeydə alınıb. Orada məskunlaşmış Füzuli rayonundan olan məcburi köçkün 16 yaşlı Maarif Əliyev anası 1978-ci il təvəllüdlü Mədinə Qurbanovanı yatdığı yerdə güllələyib. Daha sonra polisə könüllü təslim olub. O, hadisədə istifadə etdiyi babasına məxsus ov tüfəngini də polisə təhvil verib. İstintaqla müəyyən olunub ki, Maarif Əliyev anası Mədinə Qurbanovanın dəfələrlə başqa kişilərlə mobil telefonla intim məzmunlu ünsiyyətdə olmasından xəbərdar olub. O, anasının telefonunda olan proqramı onun xəbəri olmadan öz mobil telefonuna köçürüb. Beləliklə, gələn mesajları oxuya bilib.